Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 66, sual 4. Bu sualımız şəkillər mövzusuna aiddir. Biz görürük ki, bizə müvafiq şəkillər təqdim olunmuşdur və sonda sualın tapılması tələb olunur. Biz misalımıza yuxarıdan aşağıya doğru yanaşmalıyıq. Görürük ki, oxlarla müəyyən istiqamətdə fiqurlar birləşdirilmişdir və diqqət edirik ki, fiqurların aşağısında olan, yəni onların kəsişməsində olan hissədə müəyyən başqa bir fiqur təsvir edilmişdir. Biz burada nəyə diqqət edirik? Birinci və ikinci fiqurumuz bunlardır. Birinci və ikinci fiqurda ortaq olan hissələr aşağıdakı fiqurda təsvir olunur. Görürük ki, bu hissə ortaqdır və bu hissə ortaqdır. Hər iki fiqurda bu hissə mövcuddur. Amma digər hissələr ortaq deyil, yəni söhbət rənglənmiş hissələrdən gedir. Və onların ortaq olan hissələri aşağıdakı fiqurda özünü göstərir. Digər şəklimizə də nəzər salaq. İkinci və üçüncü şəkillərin birləşməsinə baxaq ki, görürük ki, bu hissədə verilən hissə ortaqdır və digər hissə ortaqdır. Deməli, hər iki fiqurda bu hissələr mövcuddur və aşağıdakı fiqurda da həmin hissələr təsvir edilmişdir. İndi biz bu qaydaya əsaslanaraq sualın yerində hansı fiqurun olacağını tapaq. Əvvəlcə fiqurumuzu çəkək, dörd bucağını təsvir edək, onu dörd xanaya ayıraq və görürük ki, fiqurlarımızda yalnız bu hissə ortaqdır. Hər iki fiqurda bu hissə mövcuddur. Deməli, bizim dörd bucaqlımızın yalnız bu hissəsi rəngli olmalıdır. İndi isə bəndlərimizə nəzər salaq. A bəndində verilmiş dörd bucaqlıda üç hissə rənglənib, bu doğru deyil. B bəndindəki dörd bucaqlıda iki hissə rənglənib, bu da doğru deyil. C bəndində verilmiş dörd bucaqlıda isə bir hissə rənglənmişdir və bu onların ortaq hissəsidir. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.